İranda İnsan Hakları Təşkilatı xəbər verir ki, Əhvaz şəhərinin Sepidar Zahidanın isə mərkəzi həbsxanasında ən azı 5 nəfər dar ağacından asılıb. Məlumata görə məhkumlar narkotik cinayətlərində ittiham ediliblər. Molla rejiminin yaratmaz iqtisadi siyasəti nəticəsində İranın müxtəlif bölgələrində, o cümlədən Riqan rayonunun Şəmsəddini qəsəbəsində insanlar xurma bağlarının quruması səbəbiylə yaşayış yerlərini tərk etmək məcburiyyətində qalıblar. Əraq şəhərində ictimai nəqliyyat sürücüləri dizel yanacağı limitinin azaldılmasına etiraz olaraq işi dayandırıb və tətilə çıxıblar. Şuş şəhərində isə pensiyaçılar çətin iqtisadi vəziyyət və tələblərinin hökumət tərəfindən yerinə yetirilməməsinə görə yenidən Sosial Təminat İdarəsinin qarşısında etiraza qalxıblar. İranın tanınmış sünni din xadimi Mövləvi Əbdülhəmid saxlanılıb. Cümə xütbələrində çıxışlarına və güclü təxribat xarakterli mövqe tutması iddialarına görə onun barəsində cinayət işi açılıb. İranın Güney Azərbaycan əyalətindəki dünyanın ən böyük duz göllərindən biri olan Urmiya gölünün quruması ilə bağlı da cinayət işi başlanılıb. Bu barədə Güney Azərbaycan əyalətinin prokuroru Nəsir Atbati İrnaya açıqlamasında deyib. O, Urmiya gölünün qurumasında əsas amil kimi Urmiya ilə Təbriz şəhərlərini bir-birinə bağlayan keçid yolunun və suvarma sistemlərinin istifadəsindən doğru formada aparılmadığını bildirib. Bu arada Urmiya şəhərində keçirilən Asiya voleybol çempionatında Azərbaycan var olsun, istəməyən kör olsun kimi şüarlar səsləndirilib.